İstənilən halda bir reallıq var ki, işğala məruz qalan bizik və torpaqlarımızı da nəticə itibarilə müharibə yolu ilə biz azad edəcəyik. Bu reallıq qala-qala, gənclərimizin radikal dini qrupların təşviqi ilə Suriyaya vuruşmağa getməsi son vaxtlar əməlli başlı böyük narahatlığa səbəb olub. Yaranmış bu vəziyyətə görə hamımızın günahı var. Deməli, hansısa məqamda müəyyən boşluqlara yol vermişik ki, bundan da maraqlı qüvvələr məharətlə istifadə edə bilib. Qafqaz Müsəlmanları İdarəsinin Qazilər Şurasının gecikmiş fətvası isə gözlənilən effekti vermədi. Bütün bu məsələlərlə bağlı dini qurumlarla iş üzrə Dövlət Komitəsinin sədri Elşad İskəndərovla geniş söhbətimiz oldu. Maraqlı fikirləri var, buyurun izləyək. Üstündən, son vaxtlar belə deyək, bu Suriyada döyüşməyə gedən azərbaycanlılar məsələsi gündəmdədir. Süni şəkildə şirtmələr də var, müəyyən reallıqlar da var. Bu məsələyə münasibət və necədir? Şübhəsiz ki, bu ciddi problemdir. İctimaiyyətin gündəminə çıxıb və insanları narahat edir. Bu problemin iki tərəfi var. Birincisi, Azərbaycan vətəndaşlarının xaricdə gedib vuruşması və bu vuruşmanı dini şüarlar və dini təbliğat nəticəsində həyata keçirilməsidir. Rəqəmlərdən asılı olmayaraq, bunun dəqiq rəqəmlərini hal-hazırda bilirsiniz ki, həm hüquq mühafizə orqanları, həm Xarici İşlər Nazirliyi bu istiqamətdən dəqiqləşdirmələr aparırlar. Amma rəqəmlər nə qədər olsa da, hətta bir Azərbaycan vətəndaşı belə bir fəaliyyətə cəlb olursa, bu dövləti narahat etməyə bilməz. İki baxımdan. Birincisi, dövlət öz vətəndaşının sağlamlığı, güzaranı, hətta psixoloji durumu haqqında hər zaman bu məsələ ilə maraqlanmalıdır. Sadəcə olaraq Suriyada deyil, dini təbliğat nəticəsində münaqişələrə cəlb olmaq, gənc insanların həyatını itilməsi ilə nəticələnmək, hətta digər təriqətlərin tarixindən siz bunu bilirsiniz ki, kütləvi intiharlara gətirə biləcək, insanın sağlamlığına, psixoloji, psixik durumuna mənfi təsir edə biləcək hər hansı bir fəaliyyət istər dini sahədə olsun, istər qeyri dini sahədə olsun, dövlətin nəzər diqqətinə çatmalıdır. Çünki vətəndaşın hüquqlarının müdafiə olunması, onun yanlış yollarla özünə belə xəsarət gətirə bilən əməllərə aparılması dövlət gözündə cinayətdir və bunun qarşısı alınmalıdır. Digər tərəfdən bu bizim milli təhlükəsizliyimizlə bağlı da bir məsələdir. Çünki ən böyük yaxın tariximizdən nümunə müxtəlif ölkələrdən cihad adı ilə gedib Əfqanistanda zamanında vuruşan insanlar o ölkələrə qayıdarkən orada əldə etmiş şəbəkələr vasitəsilə, orada əldə etmiş əlaqələr vasitəsilə öz daxillərində sabitliyin pozulmasının çox təhlükəli bir mənbəyinə çevrilmişdilər. Və nəhayət insanlarda, xüsusilə gənclərdə vətənpərvərlik hisslərinə xələl gətirmə baxımından da bu çox ciddi problemdir. Azərbaycanın işğal edilmiş torpaqların azad olunması kimi strateji milli məqsədi var. Bu məsələ xüsusilə gənclərimizin həyat amalı olmalıdır. Gənclərimiz əgər Qarabağ məsələsində istər bugün aparılan təbliğatı və siyasi yollarla bu yollarda öz enerjilərini, öz bacarıqlarını sərf eləməkdən istər lazım gələrsə hərbi yolla öz həyatlarını fəda etməyə hazır olmaqdan, o cümlədən milli və dini tələblərdən irəli gələrək bunu etməkdən yayındırılırlarsa, onların fikri bundan yayındırılırsa, onlar Azərbaycanın milli maraqları çərçivəsində olmayan, xaricdə olan münaqişələrə cəlb olurlarsa, bu gənclərimizin enerjisinin də yanlış istiqamətə yayılmasıdır. Ona görə burada həm ictimaiyyətin, həm dövlət orqanlarının bu problemə ciddi yanaşması deməli, təbiidir. Eyni zamanda burada iki məsələ də ayrılmalıdır. Xaricdə gedib vuruşan dini şüarlar nəticəsində gedib xaricdə olan münaqişələrə cəlb olunan insanların qanuna, hərəkətlərin qanuna uyğun olub-olunması hüquq mühafizə orqanlarının və qanunverici çərçivəsində həll olunan məsələdir. Buna gətirən proseslər isə hansı təbliğat, hansı dünya görüşünün təbliğatı, hansı ideoloji beyin yulma əməliyyatları, o cümlədən hansı dini
təsir buna gətirir, çıxarır. Bununla artıq həm cəmiyyət, həm də o cümlədən bu sahədə din dövlət münasibətləri sahəsində deməli tənzimləyici rol oynayan dövlət komitəsi də yaxından maraqlanmalıdır. Mən düşünürəm ki, burada səbəblər nəticədən də daha önəmlidir. Biz səbəblərlə mübarizə aparmalıyıq. Belə deyək də, bu 1-2 günün işi deyil, bu artıq illərlə qurulmuş bir şəbəkənin işidir. Sanki illərdir bu sahədə gənclərin beyni yuyulur və nəticə itibarilə gəlir, bugünkü vəziyyət yaranır. Şübhəsiz ki, burada həm ideoloji, həm digər amillər var. Mən bütün məsələlərin yalnız maddi amillərə bağlanmasının tərəfdarı deyiləm. Bir insan əgər öz həyatını, ən ali varlıq olan həyatını nəyinsə uğrunda fəda edirsə, bu məfhum onun həyatından daha vacib olan məfhum öz vətəni, öz vətən dərdi, öz milli maraqları deyilsə, burada hansısa bir yanlışlıq var Azərbaycanın milli maraqları baxımından. Söhbət burada təkfirçi və radikal dini ideologiyadan gedir. Əfsuslar olsun ki, 90-cı illərin əvvəllərində Azərbaycan dövlətinin zəif olmasından istifadə eləyərək, 1 milyon qaçqın kimi sosial böyük bir problemimizin olmasından istifadə eləyərək, müxtəlif xarici cəryanlar burada gəlib o köklərini sala bilmişlər və bu ideologiyanın və bu təbliğatın toxumları Azərbaycanda səpilmişdir. Söhbət burada bütün müsəlman aləmi tərəfindən rədd edilən, qəbul edilməyən, məsələndən aslı olmayaraq buna mənfi yanaşılan təkfirçi dünya görüşündən gedir. Təkfirçi dünya görüşünün əsasında nə durur? Bu ilk növbədə subyektiv mülahizələr nəticəsində bir qrup tərəfindən digər müsəlmanları, digər dindarları və yaxud da dindar olmayan insanları dindən çıxmış dinin kənarında elan etməsi və onlara qarşı istənilən mübarizə üslubunu, o cümlədən onları vəhşicəsində öldürmək və digər zorakılıq metodları daxil olmaqla onlara qarşı bütün bu zorakılığın tətbiq etməsinin legitimizasiyasıdır. Yəni, buna haqq qazandırılmasıdır. Məhz belə bir ideologiya gənclərimizin beynində nəinki başqa insana dini görüşü və yaxud da ki dinin içində olan görüşü səninkindən fərqlidirsə, əl qaldırmaq, onu öldürmək üçün haqq qazandırır. Hətta bu əməl edilərsə, ən böyük deməli, savab kimi təqdim olunur. Sanki cənnət vədi. Şübhəsiz. Ona görə bu dünya görüşünün yayılması ilə həm dini müstəvidə, həm ilahiyyatçılarımız, həm din xadimlərimiz mübarizə aparmalılar. Eyni zamanda inzibati müstəvidə də belə dünya görüşünün yayılması ilə əlaqədar dövlət öz tədbirlərini görür və görməkdədir. Digər tərəfdən isə bu deməli, radikal dünya görüşünün daşıyıcıları, təkfirçi qrupların daşıyıcıları, radikal sələfi qrupların daşıyıcıları. Bunlar təbliğat nöqteyi nəzərdən çox ciddi şəkildə təbliğata yer ayrırlar və bu istiqamətdə də ixtisaslaşıblar. Bax, o təbliğatın belə deyək, ifşa olunması, o təbliğatın qarşısına, bəli, düzgün dini biliklərin çıxarılması xüsusi təlim tələb edir. Bundan əlaqədar olaraq artıq 8 regional konferans keçirildi və indi artıq biz onu keçirmişik daha uzun müddətli və daha detallı seminarlar və treninglər səviyyəsində. Onlardan da regionlarda 3-ü keçirdi. Ümumilikdə 150 nəfərdən çox din xadimimiz bu kurslardan keçirdilər. Din xadimlərinin sosial təminatı burada çox böyük rol oynayır. Bizim təhlillər onu göstərir ki, xüsusilə bölgələrdə Azərbaycanda hələ dindarlar tərəfindən tam məscidlərin bütün deməli, ehtiyacların təmin olunması məsələsi və bu ənənə hələ tam oturuşmayıbdır. Özü-özünü idarə edən icmalarımız da var, maddi nöqtə nəzərdən körlük çəkən icmalarımız da var. Din xadimlərin ən azından güzaranının, onların sosial məsələlərinin, o cümlədən onların pensiyalarının, onların təqaüdlərinin, onların bu fəaliyyət bitdikdən sonra sosial təminatlarla ciddi məşğul olunmalıdır. Azərbaycan dövləti bu istiqamətdə əlindən gələni edir. Yəni,
dünyada çox nadir halda ki dünyavi devlet bilavasitə dini konfesiyalara maddi yardım göstərir. Bilirsiniz ki, hər il olduğu kimi bu ildə Cənab Prezidentin sərəncamı ilə istər müsəlman, istər qeyri-müsəlman dini deməli, icmalarına, dini konfesiyalara və onların mərkəzlərinə dövlət tərəfindən maliyyə yardımı ayrılmışdır. Çox mühümdür ki, bu məsələlərin həlli də artıq dini mərkəzlər tərəfindən həyata keçirsin, devletin verdiği dəstək və digər imkanlar vasitəsilə. Çünki həm maddi, həm ideoloji tərəfdən bizim din xadimlərimiz, həm təhsil nöqteyi nəzərindən bizim din xadimlərimiz qeyd etdiyim təbliğatın önündə nüfuzlu bir sipər rolunu oynamalıdırlar. Yusuf Məm, yine Suriye məsələsinə qaydacı bu nə ilə bağlıdır? Son Qazilər Şurasının fətvası oldu. Hətta müəyyən belə çıxışlar oldu ki, müəyyən bu radikalizmi təbliğ edən adı altında müəyyən məscidlərin hətta bağlanması məsələsi gündəmə gəldi. Bu məsələyə, bu fətvaya və məscidlərin bağlanması məsələsi, bu da cəmiyyətdə heç bir mənalı qarşılanmadı. Bu məsələyə münasibətiniz? Burada da bilirsiniz, yəqin ki, biraz bizim mətbuat da gərək bu məsələlərdə xüsusi treyninglərdən keçsin. Çünki bir sıra məqamlar bilərəkdən və ya bilmirərəkdən qarışdırıldı. Qazilər Şurası Qafqaz Müsəlmanları İdarəsinin Azərbaycanda müsəlman dini icmalarının mərkəzi rolunu oynayan və dövlət tərəfindən də mərkəz kimi, yeganə mərkəz kimi tanınan fətva vermək səlahiyyətləri malik Azərbaycanda yeganə orqandır. Şübhəsiz ki, bu təbliğatın, zərərli təbliğatın və onun nəticələri ilə əlaqədar burada dini və şəriət məqamları var. Məsələn, orada həlak olanı şəhid saymaq olarmı? Bu münaqişələrə cəlb olunması dini nöqteyi nəzərdən haqq qazandırılırmı buna? Şəriət məsələlərinə Qafqaz deməli, Müsəlmanları İdarəsi və onun Qazilər Şurası onların bir görəvidir buna qiymət vermək və o fətvada öz əksini tapmışdı. Fətvanın mətni dövlət komitəsinə göndərilibdi. Qanunvericiliyə uyğun olub olması. Biz orada dini etiqad azalı haqqında qanunla hər hansı bir ziddiyyət görmürük. Həm səlahiyyətləri çərçivəsində, həm də ki bu mövzuya bildirəcəkləri münasibət həddində bunu bildiriblər. Yalnız onun müzakirəsi ilə əlaqədar ətrafında gedən müzakirələrdə müxtəlif fikirlər səsləndirildi. Bu ya o şuranın ayrı-ayrı üzvlərinin fikirləri ola bilər, yaxud da ki ora cəlb olunmuş ekspertlərin fikirləri ola bilər. Bunu ictimai diskussiyanın bir hissəsi hesab etmək lazımdır. O qərarların heç birinin hüquqi əsası yoxdur. Dini icmaların deməli ləğv edilməsi və yaxud da ki dini icmaların fəaliyyətinin yoxlanılması dövlət komitəsinin sərəncamındadır və bu istiqamətdə iş aparılır. Konkret vəziyyətə gəldikdə, bu bir sıra məscidlərimizdə və icmalarımızda belə bir təbliğat var. Şübhəsiz ki, açıq-aşkar təbliğat, yəni kürsüdən aparılan belə bir təbliğat yoxdur. Bütün dini icmalardakı durum monitoring edilir. Lakin məscidlərimiz var ki, minlərlə insanlar ora gəlirlər. Və bu icmalarda boşluq olduqda, onlar məsələn qeydiyyat prosedurunu tam axıracan keçmədikdə, sıravi üzvləri arasında fərdi şəkildə radikal təbliğat üçün imkanlar yaradılır. Yəni bir məsciddə keçirəcəyiniz bir vaxt, məsələn bir neçə saatdırsa həftə ərzində burada bütün ibadət növlərini götürdükdə şərt deyil ki deməli minbərdən hansısa qeyri-qanuni fikirlər səsləndirilsin. Bir qrup insanın o dindarlar arasında olması ən azı özləri qədər say olan insanlar arasında təbliğatın və belə bir qeyri-qanuni fəaliyyətlərə cəlb edilməsi üçün şərait yaradır. Xüsusilə bir də deyirəm, əgər bu məscidlər, bu icmalar dövlət qeydiyyatı prosesindən keçməmişlərsə. Əslar olsun ki, bir sıra bizim məscidlərin və dini icmaların qeydiyyatı hələ də könə qaydalarındadır. Yenə də o cümlədən qərb deməli təsisatları və bir sıra özünün insan hüquqları sayəsində belə deyək ekspert sayan mərkəzlər bizim bu qanunvericiliyimizi tənqid edir. Amma bizim bu qanunvericiliyimiz ona yönəlibdir ki, birincisi bütün
dini icmaların rəsmi qeydiyyatı olsun. Bu onların da fəaliyyətinə xidmət edən bir məqamdır. Yəni onların hüquqi status olsun. İkincisi bu status alınarkən bütün ərəsillər qeydiyyat prosesi dövründə aradan qaldırılsın ki, boşluqlardan istifadə edib o icmanın bəzən heç özünün xəbəri olmadan kənardan gələn insanlar deməli icmanın davamçılarından, icmanın tərəfdarlarından, ora gələn insanlardan, ibadət edən insanlardan suyu olaraq istifadə eləməsinlər. Bununla əlaqədar bir neçə deməli məsciddə sənədlərin qanunvericiliyə uyğun olub-olmaması, orada keçirilən dini ayinlərin praktikası, orada yayımlanan ədəbiyyatlar var ki, ədəbiyyatlar ümumilikdə birinci ekspertizadan keçməli, ikincisi müvafiq dini ədəbiyyatın yayılması dükkanlarında satılmalıdır. Bunların hamısı kompleks şəkildə deməli, yoxlamalar aparılır və o boşluqları aradan qaldırmaq üçün bir neçə icmanla əlaqədar inzibati deməli, tədbirlər də lazım gəldikdə həyata keçiriləcək. Qeyd etdiyim kimi din xadimləri xüsusilə bölgələrdə dini ədəbiyyatın az olmasına, dini xüsusilə də radikalizmlə mübarizə dünya görüşünü ortaya qoyan din xadimlərin təlimi ilə bağlı, tədrisi ilə bağlı, ona görə təlim kursları təşkil olunmuşdu və bir sıra ədəbiyyatlar da nəşr olunmuşdu ki, Dövlət Komitəsi imkanları çərçivəsindən bunları təmin etmək istəyir. Bir çox deməli, tədbirlərimiz vətənpərvərlik sahəsinə yönəldilibdir. Bu, o cümlədən xaricdə gedib deməli, münaqişələrə cəlb olmanın kökü də elə odur ki, deməli, bu icmalarda vətənpərvərlik hissi, Azərbaycan problemləri nədir, onların təbliğatı birinci planda olmadığına görə onlar öz dərdimizi unudub gedib xarici münaqişələrə cəlb oluna bilirlər. Biz hər bir regionda keçirdiyimiz tədbirdə ayrıca deməli, hissəsini vətənpərvərlik tədbirlərinə ayırt edirik. Bunu şübhəsiz ki, beynəlxalq tədbirlərin də keçirilməsində nəzərə alırıq biz. Eyni zamanda bir sıra yerlərdə, məsələn, bu radikal qruplaşmalar həm də təbliğatlarında ibadət yerlərində olan sıxıntıdan, orada insanların deməli, yer darlığından, bütün xidmətlərin ki, bir məsciddə olmalıdır, onların olmamasından istifadə edirlər. Bu yaxınlarda artıq ibadət yerlərinin təmiri və əsaslı bərpası ki, icmalara imkan verəcək qanuna əsasda bu işi yaparsınlar. Onun hüquqi paketi işlənilib yenidən Dövlət Komitəsində yaxınlarda tamamlanıb ictimaiyyətə təqdim olunacaqdır. Yəni, istər qanunvericilik sahəsində, istər maarifləndirmə sahəsində, istər monitoring sahəsində və bir sıra şeyləri mən burada işgüzar qaydada aparılan işdir demirəm, il ərzində bu dini icmaların, dini müxtəlif bütün dini qrupların, o cümlədən radikalların özlərində, onlar da islah olunmalıdırlar. Onlarla birə-bir işlər aparılır. Yalnız bu fəaliyyət bütün cəmiyyətin marağında olduğu üçün, bütün cəmiyyətə öz təsirini bıraxdığı üçün cəmiyyətin müxtəlif hissələri də aktiv olmalıdırlar. Bizim gənclər təşkilatlarımızda sıx əlaqədə olmalıdırlar gənclər kontingenti ilə. Bizim mətbuat orqanları da maarifləndirmə verilişlərinə, maarifləndirmə işinə deməli, diqqət ayırmalıdırlar. Müstəqil ilahiyyatçılarımız, alimlərimiz, sosioloqlarımız. Biz bir çoxu ilə sıx əməkdaşlıqda işləyirik, amma bütövlükdə bu iş müxtəlif istiqamətlərlə inkişaf etdirilməlidir. Hesab edirəm ki, Azərbaycandakı tolerantlıq adət-ənənələri dinlər, məzhəblər arasında tarixən bizdə olan qardaşlıq və dözümlülük. Digər dinlərlə əlaqədar bu tolerantlıqdır. İslamın məzhəbləri çərçivəsində bu qardaşlıqdır, bu sıx birlikdir, vəhdətdir. Azərbaycan dünyada bir çox millətlərdən fərqləndirən unikal bir dəyərdir. Bu dəyərin qorunması bütün millətin marağında olmalıdır və birgə deməli, səylərimizlə, birgə əməlimizlə biz bunu inşallah qoruyacaq. İnşallah, Elşad xan, çox sağ olun. Vaxt ayırdığınız üçün sizə biz minnətdarıq. İşlərinizdə uğurlar arzulayırıq. Sağ olun. Belə